Ümumiyyətlə, texnopark və sənaye parkı anlayışları yaxın anlayışlar olsa da, fəaliyyət olaraq bunların fəaliyyət sahələrində ciddi şəkildə müxtəliflər var. Belə desək ki, texnoparklarda əsasən ideya istehsal olunur, həmin ideya əsasında patentlər ortaya çıxır, amma sənaye parklarında isə bu patentlərdən istifadə olunaraq kütləvi istehsal var. Digər tərəfdən bunu da qeyd etmək lazımdır ki, sənaye parkları tərkibində də texnoparklar mövcud ola bilir ki, həmin texnoparklar sənaye parklarının daha da inkişaf etməsinə dəstək verir.